Və ictimai cəmiyyədə xof yaratmaq məqsəd daşıyır. Və bu xof yaratma prosesi dövlət tərəfindən aparılır. Dövlət orqanları tərəfindən, hakimiyyət orqanları tərəfindən, hüquq mühafizə orqanları tərəfindən aparılır. Və bu da onu deməyə əsas verir ki, bu dövlət terrorudur. Dövlət tərəfindən törədilən terrordur. Əhaliyə qarşı, Azərbaycan xalqına qarşı törədilən terrordur, terror hadisəsidir. Təbii ki, indi hazırda mühakiməsi gedən, həbs imkan tədbiri seçilməsi barədə məhkəməyə gətirilmiş Kanal 13-ün rəhbəri Əziz Orucov həbsi siyasi həbsdir. Burada hər hansı bir ona cinayət məcəlləsinin, Azərbaycan Respublikası cinayət məcəlləsinin 188.2 maddəsi ilə ittiham irəli sürülsə də, yəni icarə hüququ olmadan, əmlak hüququ olmadan torpaq üzərində hər hansı bir tikintinin aparılması maddəsi ilə indi o mühakimə olunur. Təbii ki, həbs qəti imkan tədbiri seçiləcək. Ayrı cürdə mümkün deyil, yəni Azərbaycan hakimiyyətində. Məhkəmələr müstəqil olmadığı üçün hər hansı müstəqil də qərar verə bilməzdir. Yuxarıdan tapşırıq verilir, Əziz Orucovun da həbs olunması üçün və ona görə də həbs qəti imkan tədbiri seçiləcək. Əziz Orucovun həbsi bir daha deyirəm ki, siyasi həbsdir. Düzdür, onu 188.2 maddə ilə ittiham edirlər. Amma məsələ buradadır ki, birbaşa Əziz Orucovun həbsi, bugünkü məhkəmə, Əziz Orucovun deməli, media fəaliyyəti ilə bağlıdır. Media orqanına rəhbərlik eləməsidir və o media orqanının fəaliyyətindən Azərbaycan hakimiyyətinin, hökumətinin narazı qalmasıdır. Əsas səbəb budur. Və ona görə də onu bugünləri məhkəməyə çıxardıblar. Əgər doğrudan da siyasi deyildisə, onda Əziz Orucovun evində axtarış niyə aparılırdı? Hər hansı bir ərazidə, hər hansı bir tikintinin aparılması məsələsinin öz evində, şəxsin evində, yaşadığı yerdə axtarış aparmasının nə əlaqəsi var? Və yaxud da onun ofisində axtarış aparmasının nə əlaqəsi var? Onun notbuklarının götürülməsi ilə nə əlaqəsi var? Notbukla nə əlaqəsi var? Və yaxud da telefonlarının götürülməsinin nə əlaqəsi var? Heç bir əlaqəsi yoxdur. Bütün bunlar hamısı birbaşa sübut eləyir. Birbaşa artıq buna başqa sübut lazım deyil. Birbaşa sübut eləyir ki, Əziz Orucovun bugünkü həbsi məhkəməyə çıxarılması birbaşa siyasi motivlidir, siyasi məqsədlərlə həyata keçirilir. Burada ayrı bir şey yoxdur, ayrı bir məntiq var. Qanun bütövlükdə, qanun da, konstitusiyada məntiqlər toplusudur, onların məcmusudur və məntiq də onu deyir ki, Əziz Orucov, yəni o dediyim məsələlərdə tam sübut eləyir, məntiqlə sübut eləyir ki, Əziz Orucovun həbsi siyasidir, birbaşa yuxarıdan Prezident Administrasiyasına verilmiş tapşırıq əsasında, sifariş əsasında baş verir. Ayrı bir şey yoxdur burada. Yəqin ki, Əziz Orucovu indi həbs qəti imkan tədbiri seçəcəklər onun barəsində. Əlbəttə, Bakının mənki mərkəzi, ətraf rayonlarda da hamısı qanunsuz tikililərdir, bələdiyyə sənədini. O zaman nə olacaq? Xanım, mən sizə bir şey deyim. Bu barədə Prezidentin, bu prezident sərəncamı var. Qanunsuz o ki, tikilmiş evlərin qeydiyyata alınması, qanun daxilinə salınması barədə. Əksinə, bunlar adamları tuturlar. Prezident sərəncamı var ki, onlar hamısı qeydiyyata alınsın. Bunlar o prezident sərəncamında veclərini almırlar. Tuturlar. Amma özləri o qanunu verən, o qərarı verən özü də həmin qərarı pozur. Pozmağına məşğuldur. Prezident aparatının gəlsinlər, gedək, mənim yaşadığım deyək ki, Ramanı qəsəbəsində 5000-ə qədər, bəlkə də çox, bir-bir o qanunsuz, bir dənə orada qanunu evlər, dövlət qeydiyyatına alınmış evlər yoxdur. Orada haradasa dövlət mülkiyyətində olan torpaq üzərində tikilmiş bir dənə də olsun, bəlkə də bir dənə də olsun, bəlkə də olar bir nə, biri, beşi ola bilər, beləsi ola bilər. O kupça deyirlər, qeydiyyatda ev yoxdur. 5000-dən artıq orada ev var, mənzil var. Bunlar minlərləndir. Mən yaşadığım yeri deyirəm. Həmin yaşadığım yerdə 5000-dən artıq orada həmin evlər var, mövcuddur, hazırda mövcuddur. Onda gərək bu Azərbaycanda milyona yaxın qeydiyyatsız evlər var.
qeydiyyatsız olur. Onda bu milyona yaxın olan insanların hamısını tutsalım, aldılar içəri. Təbii ki, Əz-Zoruzovun həbsi siyasidir. Siyasi sifariş əsasında, siyasi iradə nəticəsində həyata keçirilən həbsdir. Və bu sonuncu da deyil, axırıncı da deyil, yenə də davam edəcək. Məqsəd Azərbaycan əhalisində, cəmiyyətində, mətbuat orqanında, ictimai orqanlarda, siyasi orqanlarda, təşkilatlarda xof yaratmaq məqsədini daşıyır. Ayrı bir şey yoxdur burada. Bu terror, yenə deyirəm, terror hadisəsidir, dövləti terror hadisəsidir. Təşəkkür. Təşəkkür.